Bakı zooparkına hələ daxil olmamış qəfəslərdən gələn pis qoxu duyulur. Kiçik və natəmiz qəfəslərdə o yan bu yana gedən heyvanların dili olsaydı nələr deməzdilər ki? 4,3 hektarlıq ərazisi olan zooparkda hardasa 1200 heyvan var. Zooparka gələnlər buradakı vəziyyəti belə təsvir edirlər. Biraz təmizlik deyil, amma təmiz olsa çox gözəl olur. Amma belə yaxşıdır. Uşaqlar baxır, sevinirlər. Uşaqlar məsələn gəlirik. İstər-istəməz uşaqlar sevinirlər. Zaten öldürür özünü. O nədir, bu nədir soruşurlar. Heyvanları... Bəyəndin parkı? Hə. Hansı heyvanları daha çox bəyəndin? Dəvəyi. Biz zooparkında olduq. Orada daha mükəmməl. Yəni, o okean dibi mənzərəsi yaratmışdılar orada. İlanlar üçün, kərtənkələlər üçün. Burada yoxdur. Təmizliyi biraz olurlar. Qidalanması heyvanların təmizliyi biraz aşağı səviyyədir. Bu dünya hər yanında, məsələn, zooparklar o qədər gözəl olur ki, uşaqlara görə burada bir təmizliyi yoxdur, bir elə yaşıllıq yoxdur. Bir iyi var. Təmizliyi belə daha iyi ola bilər. Hani çox belə qoxuyor. Bakı Zooloji Parkının Teriyoloji Şöbəsinin müdiri Esmir Əhmədova deyir ki, qəfəslər hər gün təmizlənir, amma heyvanlar 24 saat orada saxlanır deyə qoxu olur. Yəni, qəfəslər kiçik oldu, onların həm qalmaq yerləridir 24 saat ərzində. Baxmayaraq ki, yuyulur, hər səhər təmizlənir və yuyulur, kiçik ərazi olmağına görə qoxuların tamamilə qarşısını almaq mümkün deyil. Qarşıdan qış gəlir, dilsiz ağızsız bu heyvanlar qışı necə keçirəcəklər? Esmir Əhmədova deyir ki, rəhbərlik soyuqlar düşməmiş bu işə əncam çəkir. İlanlardır, balıqlardır, dekorativ quşların əksəriyyətidir, kengurudur, sonra muncaqdır, pələngdir, yaqvardır, leopard, onların hamısının qəfəsinin içərisində kombilər var. Dekorativ memunlardır, iguanadır, hamısında istilik sistemləri quraşdırılmışdır. Və hansı heyvanlar ki, məsələn, flamingolardır, onları içəri qəfəsə alırıq, bəzi quşlar da var ki, açıq şəraitdə qışı keçirə bilmədiyi üçün onları da içəri alırlar. Qızdırılan otaqlarda çəkiliş edə bilmədiyimizdən gündüzlər bir küncə sığınan bu heyvanların gecələri isti yerdə keçirəcəklərinə sadəcə ümid etmək qalır. Heyvan hüquqları müdafiəçisi Mənsurə Rəsulzadənin fikrincə Bakı Zooparkında heyvanların hüquqları hər gün pozulur. Heyvanlar natəmiz şəraitdə təbii ki, bunu saat və saat izləmək lazımdır, amma işçi qüvvəsi onu bəlkə bir gün, bir dəfə gündə və ya maksimum səhər və ya axşam iki dəfə edə bilər. O da düzgün deyil. Zooparka bir dəfə girən yalnız oradan kritika ilə çıxır. Əgər siz internetdə yoxlasanız, o bu məlumatı onların öz dilindən də İngilizcə Google-da axtarıb tapa bilərsiniz ki, narazı vəziyyətdə hətta sonradan müraciətlər olur beynəlxalq heyvanların mühafizəsi cəmiyyətlərinə bu vəziyyətin necə dəyişmək mümkün olduğu barədə. Heyvan haqları müdafiəçiləri, zooparka baxmağa gələnlər də, zooparkda çalışanlar da deyir ki, yaranmış vəziyyətin əsas səbəbi zooparkın ərazisinin kiçik olmasıdır. Problemin həlli üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin balansında yeni zooparkın tikiləcəyi açıqlanmışdı. Amma bununla bağlı hələlik bir yenilik yoxdur. Növ müxtəlifliyinin artması baxımından da, şəraitlərin də daha yaxşı olması baxımından yeni zooparkın tikilməsi yaxşı olardı. Əgər olsa, yəqin ki, bizdən qabaq siz mətbuatını öyrənəcəksiniz. Bir neçə metrlik qəfəslərdə dolanan zooparkın heyvanları üçün bir gün də geridə qalır. Hər yeni günün digərindən bir fərqi olmasa da.